Hacıqabulda ölümle nəticələnən yol qəzası baş verib. Hadisə Bakı-Qazax magistralının Hacıqabul rayonunun Pirsaat kəndə arasından keçən hissəsində qeydə alınıb. Bakı sakini 1983-cü il təvəllüdlü Əliyeva Vəfa Fərhad qızının idarə etdiyi Hyundai markalı avtomobil tırlə toqquşub və dəmir araca səməyə çırpılıb. Nəticədə sürücünün qızı, Bakı sakini 2007-ci il təvəllüdlü Əliyeva Aylə Osman qızı hadisə yerində ölüb. Xəsarət alan Vəfa Əliyeva Şirvan xəstəxanasına yerləşdirilib. Vaxtla bağlı araşdırma aparılır.